Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu gün biz sizinlə birlikdə induktivlik, eyni zamanda öz-özünə induksiya hadisəsinin dərs izahına, mövzu izahına baxacağıq. Əvvəlcə baxaq görək induktivlik nə deyir. Uşaqlar, tutalım ki, bizim sarğacımız var. Dövrəyə bir sarğac qoşulub, eyni zamanda bir reostat qoşulub. Reostat qoşulub. Deməli, cəryan axınında cəryanlı naqil biz bilirik ki, öz ətrafında nə yaradır? Maqnit sahəsi yaradır da. Maqnit sahəsi sarğacdan keçəndə orada maqnit seli yaranır. Yəni maqnit sahəsi nə vaxt yaranır? Sarğacdan maqnit sahəsi keçəndə orada dedik ki, maqnit seli yaranır. Maqnit seli də fi hərfi ilə işarə olunur demişdik. Dövrədə axan cərəyan şiddəti fi, cərəyan şiddəti maqnit seli daha doğrusu cərəyan şiddəti ilə düzüm mütənasib asılıdır. Yəni cərəyan şiddəti nə qədər böyükdürsə, bu sel də fi o qədər böyük olacaq. Kiçik olarsa fi, onda cərəyan şiddəti də bir o qədər kiçik olar. Deməli, buradan belə bir nəticəyə gəldik ki, maqnit seli ilə cərəyan şiddəti düz mütənasib asılıdır. Artanda cərəyan şiddəti artır, maqnit seli azalanda cərəyan şiddəti azalır. Biz də demişik ki, kəsirin surət və məxrəcini eyni qədər artıranda, azaldanda kəsirin qiyməti dəyişmir. Məsələn, fi-ni artırıram 2 dəfə, cərəyan şiddətini artırıram 2 dəfə. İnduktivlik dəyişər uşaqlar? Yox. Sonra cərəyan şiddətini azaldıram 2 dəfə, fi-ni də azaldıram 2 dəfə. İnduktivlik dəyişəcək? Xeyr. Ona görə deyirik ki, induktivlik fi-dən, maqnit selindən, cərəyan şiddətindən asılı deyil. Eyni zamanda fi-nin i-dən asılı qrafiki düz mütənasibdir. L konstant olanda, sabit olanda düz asılı olur. Və burada L bərabərdir fi bölünsün i-yə. Biz də demişik ki, həmin bu düz asılılıq nəyə verir bizə? Tangens alfanı. Yəni tangens alfa bərabər olur. Fi bölünsün i, o da bərabər elə. Uşaqlar, dedik ki, konturun induktivliyi adlanır. Vahidi Weber bölünsün amperdir. Bilirik ki, maqnit selinin vahidi Weberdir. Cərəyan şiddətinin vahidi amper. Açanda kiloqram vurulsun metrin kvadratı bölünsün amper kvadrat saniyə üstü 2 alınır. Və bu da induktivliyin vahidini, yəni Henry'ni bizə vermiş olur. Uşaqlar, induktivlik materialın növündən, eyni zamanda sarğacın daxilindəki içliyin olub-olmamasından asılıdır. Yəni, həmin bu sarğacın içərisinə içlik daxil edib edilməməyindən asılıdır. Əgər içlik varsa sarğacın içərisində, o zaman maqnit nüfuzluğu, yəni vardır. Düsturumuz o zaman necə olar? Deməli, fi bərabərdir, L vurulsun i-yə, L-in də yerinə yazırıq, L bərabərdir, mü vurulsun L0. Mü maqnit nüfuzluğudur burada. Mü vurulsun L0, bir də vurulsun bu cərəyan şiddəti. O da bərabər olur, mü vurulsun L-dən i də bizə fi-ni verdi də. Deməli, dedik ki, induktivlik sarğacın daxilində içliyin olub-olmamasından asılıdır. Eyni zamanda materialın növündən asılıdır. Hansı materialdan hazırlanmasından sarğacın. Asılı olaraq dəyişir. Uşaqlar, dedik ki, biz burada cərəyan şiddətini tənzimləmək üçün, artırıb azaltmaq üçün reostatdan istifadə edirik də. Əgər dövrədə reostat varsa, yəni biz cərəyan şiddətini reostat ilə dəyişiriksə, onda maqnit seli də dəyişəcək də, doğrudur. Maqnit seli də dəyişəcək və maqnit selinin dəyişməsi nəticəsində biz bilirik ki, maqnit seli dəyişəndə nə baş verir? Dəyişmə demişdim, delta hərfi ilə işarə olunur da, delta fi. Deməli, maqnit seli dəyişəndə elektromaqnit induksiya hadisəsi baş verəcək. Elektromaqnit induksiya hadisəsi də zamanı da yaranan cərəyan induksiya cərəyanı adlanır. Deməli, sel dəyişəndə delta fi dəyişən zaman burada sarğacda induksiya elektrik hərəkət qüvvəsi yaranmış olur. Bu zaman induksiya cərəyanı yaranacaq. İnduksiya cərəyanı yaranmasına səbəb konturdan keçən maqnit selinin nə oldu? Dəyişməsi oldu. Eyni zamanda induksiya cərəyanı yarandı. Deməli, uşaqlar, burada səbəb nədən qaynaqlandı? Reostatı oynadanda, yəni sağa-sola hərəkət etdirəndə cərəyan şiddəti dəyişir. Biz bilirik ki, reostat cərəyanı tənzimləmək üçün istifadə olunur. Cərəyan şiddəti dəyişməsi nəticəsində sel yarandı və sel dəyişməsi də, yəni delta fi, induktivlik, induksiya hərəkət qüvvəsinin yaranmasına səbəb oldu. Deməli, sarğacdan keçən cərəyan şiddətinin dəyişməsi nəticəsində sarğacda induksiya cərəyanı yaranır və bu hadisə öz-özünə induksiya hadisəsi adlanır. İndi baxaq.
Uşaqlar, öz-özünə induksiya hadisəsində qapalı konturda axan cərəyan şiddətində görüm qeyd olunur. Dedik ki, uşaqlar, öz-özünə induksiya hadisəsi qapalı konturdan axan cərəyan şiddəti dəyişən zaman bu konturun özündə cərəyan şiddətinin dəyişməsi yaranır ki, bu da öz-özünə induksiya hadisəsi adlanırdı. Eyni zamanda öz-özünə induksiya elektrik hərəkət qüvvəsi də burada yaranır. Delta I bölünsün delta T bizə cərəyan şiddətini zamana görə törəməsini verir. Və biz buradan yaza bilərik ki, induksiya bərabərdir mənfi delta fi bölünsün, deməli delta t-yə, o da fi-nin zamana görə birinci tərtib törəməsinə bərabərdir. Və yaxud da induksiya bərabərdir mənfi delta i bölünsün delta t, o da bərabərdir mənfi l i-nin yenə də zamana görə törəməsinə. Bundan başqa uşaqlar, biz bilirik ki, induksiya deməli cərəyanı bərabərdir induksiya elektrik hərəkət qüvvəsinin aktiv müqavimətə nisbətinə. Bu da bərabər olar mənfi L bölünsün E, eyni zamanda I-nin zamana görə törəməsinə. Deməli, uşaqlar, dedik ki, I-nin zamana görə törəməsi bizə epsilonu verir. Baxın, burada I-dən törəmə alırıq da. Demişdim, düz xəttin törəməsi bizə sabiti verir. Sabitin törəməsi nəyə verər? Sıfırı. Eyni zamanda kvadratik belə qrafik olduqda törəməsi bizə düz xətti verər. Bu şəkildə qiymətlər alınır. Sonra uşaqlar, maqnit sahəsinin enerjisinə keçək. Elektrik deməli sahəsində demişdik, enerji düsturlar olduğu kimi maqnit sahəsinin də öz enerji düsturları fərqləndirilir. Burada əsasən deməli 3 düsturdan istifadə etməklə məsələləri həll edəcəyik. Qapalı konturda, yəni sarğacda cərəyan axanda bu cərəyanın yaratdığı maqnit sahəsinin enerjisi bu düsturlardan təyin olunur. W maqnit bərabərdir L kvadratı bölünsün 2-yə, fi kvadratı bölünsün 2L, fi I bölünsün 2. Deməli, burada hamısı vahidləri qeyd olunmuşdur. Deməli, biz bilirik ki, enerjinin vahidi jouldur da. Joule bərabər Henry vurulsun amper kvadratı və yaxud da Weber kvadratı bölünsün Henry və yaxud da Weber vurulsun amper şəklində yazılır. Baxın, Weber vurulsun amper böl 2 lazım olmur da, bizə vahidi yoxdur axı. Fi kvadratı Weber kvadratı bölünsün Henry. Henry vurulsun amperin kvadratı. Qrafiklərdə bu şəkildədir. Və uşaqlar, əsas qeyd, L konstantı olanda fi-nin i-dən asılı qrafikinin altında qalan fiqurun sahəsi bizə enerjini verir. Yəni, maqnit sahəsinin enerjisini verir. Bu qədər. Hələ ki, uşaqlar, bu dərsdən də bu qədər. İndi növbəti dərsin davamını çəkəcəm.